Hər vaxtınız xeyir, əziz dinləyicilər, Sibis FM-i dinləyirsiniz, mikrofon qarşısında Tural Əliyevdir. Xəbər verdiyimiz kimi, ötən gün dövlət başçısı işğaldan azad olunmuş ərazilərdə şəhər salma məsələləri haqqında fərman imzaladı. Bununla bağlı həm söhbətimiz Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin aparat rəhbəri Rəşad İsmayılovdur. Rəşad bəy, hər vaxtınız xeyir. Salam Tural mən. Rəşad müəllim, demək, sənəd özündə hansı vacib məqamları əks etdirir? Bununla başlayaq, daha sonra suallarımız olacaq. Tural mən, bildiyimiz kimi vətən müharibəsi 44 gün davam etdi və müzəffər ordumuz işğal altında olan torpaqlarımızı artıq azad etmişdir. Bunun davamı olaraq başlıca məqsəd mülki əhalinin öz torpaqlarına qaytarılmasıdır. Bu səfkidə ilk növbədə şəhər salma məsələləri, ərazi planlaşdırma məsələləri ortalığa çıxır. Ona görə ki, işğal altında olan dövr ərzində həmin torpaqlarımızda olan bütün infrastruktur, demək olar ki, binalar tamamilə dağıdılmışdır. Və bu məsələlər, bərpa məsələləri daim ölkə rəhbərliyinin diqqəti mərkəzindədir. Bu məqsədlə dünən qəbul olunmuş, işğaldan azad olmuş ərazilərdə şəhər salma məsələləri haqqında ölkə rəhbərinin fərmanı ilə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi yaradılmışdır. Və həmin artıq ölkə rəhbəri tərəfindən baş idarənin əsasnaməsi də təsdiq olunub. Eyni zamanda Ağdam, Cəbrayıl, Füzuli, Kəlbəcər, Qubadlı, Laçın, Şuşa, Xocalı, Xocavənd və Zəngilan rayonlarının inzibati ərazilərində yerli səviyyədə Dövlət Şəhər Salma Nəzarəti müvəqqəti olaraq həmin baş idarəyə həvalə edilmişdir ki, bu da şəhər salma məqsədlərinə xidmət edəcəkdir. Ötən gün imzalanan digər fərman isə işğaldan azad olunmuş ərazilərdə tikililərin müvəqqəti reyestrin yaradılması haqqında idi. Həmin ərazilər üçün reyestrin əhəmiyyəti nədən ibarətdir? Qeyd elədiyimiz kimi bir çox binalar dağıdılmışdır, lakin ərazilərdə tikililər mövcuddur və bu fərmanla yaradılan reyestrin əsas məqsədi uçotun təşkilidir. Yəni biz bilək həmin ərazilərdə nəyimiz var. Yaradılacaq reyestrdə işğaldan azad olunmuş ərazilərdə tikintilərin mövcud, tikililərin mövcud vəziyyəti və həmin tikililərdə baş verən dəyişikliklər barədə məlumatlar aparılacaqdır. İşğaldan azad olmuş ərazilərdə bərpa və yenidən qurma işlərinin daha səmərəli təşkili məqsədi ilə bu reyestrdəki tikililərin diferensiasiyası həyata keçiriləcək və sökülməsi qadağan edilən, sökülməsinə rəy tələb olunan və sökülməsi mümkün olan kateqoriyalar üzrə bölünəcəkdir. Reyestrin tərtibi və aparılması işləri artıq həmin fərmanla Şəhər Salma Komitəsinə həvalə edilmişdir. Rəşad bəy, və sonuncu sual, bu reyestrlə bağlı sual vermək istəyirəm sizə. Beynəlxalq mütəxəssislər cəlb olunur mu bu məsələyə, yoxsa ancaq yerli mütəxəssislərdir? Yəni, dəymiş ziyanın... Bu məsələ yalnız uçot məqsədi olduğu üçün sadəcə olaraq bu tikililərin mövcud vəziyyətdə olması əks olunacaq həmin reyestrdə. Ona görə yerli mütəxəssislər tərəfindən tərtib olunan məlumatlar əsasında reyestr formalaşdırılacaq. Bəs dəymiş ziyanın qiymətləndirilməsi necə? Alo. Bəli, bəli. Dəymiş ziyanın qiymətləndirilməsi necə aparılacaq? Dəymiş ziyan bu reyestrin predmeti deyil, bu yəqin ki, digər sahələrlə tənzimlənəcəkdir. Bunun məqsədi yalnız ərazilərin bərpası üçün uçotdur, mövcud vəziyyətin əksidir. Təşəkkür, çox sağ olun, əziz dinləyicilər, xatırladım ki, bizimlə canlı telefon bağlantısında Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin aparat rəhbəri Rəşad İsmayılov idi. Sağ olun, salamat qalın.